Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rusiya Silahlı Qüvvələrinin Ukraynanın Xarkov şəhərində ərzaq dükanına havadan zərbə endirməsi nəticəsində 49 nəfər ölüb, 6 nəfər yaralanıb. Bu barədə Ukrayna Prezidenti Volodymyr Zelenski sosial şəbəkədəki səhifəsində yazıb. Onun sözlərinə görə, raket zərbəsi adi ərzaq dükanına endirilib. Hadisə Xarkov vilayətinin Kupyansk rayonunda baş verib. Bu, terror aktıdır. Xarkov vilayəti hərbi administrasiyasının məlumatına görə, Groza kəndi hücuma məruz qalıb və nəticədə 49 nəfər ölüb. Bildirilib ki, raket adamların çox olduğu kafe və mağazaya düşüb. Məlumata əsasən, ölənlərdən biri 6 yaşlı oğlandır, biri uşaq olmaqla 6 nəfər yaralanıb.